Sumqayıt Şəhər Polis İdarəsinin 1-ci polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyatlar nəticəsində şəhər ərazisində marketlərdən, evlərdən, habelə avtomobillərdən uğurluqlar edən şəxslər saxlanılıblar. Əməliyyat zamanı əvvəllər məhkum olunmuş Fərid Baxşıyev, Daşqın Salmanov və Fərid Qurbanov tutulublar. Aparılan araşdırmalar zamanı bu şəxslərin Novxanı Bağlar massivində ondan çox evdən kombi aparatları və digər məişət əşyaları uğurladıqları məlum olub. Bölmə əməkdaşları tərəfindən keçirilən növbəti əməliyyat zamanı gecə saatlarında Sumqayıt şəhərində avtomobillərin şüşələrini qıraraq, maşınların salonlarından və marketlərdən silsilə uğurluqlar edən Qabil Kərimov və Urxan Qurbanov da saxlanılaraq istintaqa təqdim ediliblər. Həyata keçirilən sonuncu əməliyyat zamanı isə Sumqayıt şəhəri sahil küçəsində evlərdən təmir tikinti alətləri və dəmir ləvazimatlar uğurlayan Ruslan Qasımov, Roman İsmayılov və İbrahim Abdullayev saxlanılıblar. Aşkar edilən faktlarla bağlı toplanan materiallar Sumqayıt Şəhər Polis İdarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxslərin hər biri barəsində cinayət işi başlanılıb, istintaq tədbirləri davam etdirilir.